Bu gün dünyaya baxışda NATO təyarlərləri Qəzzafilələrini hədəf almaqda davam edir. Yeməndə qarşıdurma kəskin xarakter alır. Rumuniyada Polox qurbanlarının qalıqları tapıldı. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi, Vaşinqton. NATO təyarrələri Liviyanın şərqində yerləşən Breqa şəhərinə yollanan Qəzzafi tərəfində olandan ibarət hərbi konvoyu vurub. Artıq 3 gündür ki, strateji neft liman şəhəri ərazində qızğın döyüşlər gedir. Xəbərlərdə hücumlar zamanı 2 maşının saydan çıxdığı eləsə də, əskərlərin öldürüldüyü barədə məlumat verilmir. Müxalifət qüvvələri bu gün səhər Breqa şəhərinin şərqində toplanışdılar. Dünən Qəzzafi qarşıçı qüvələr Breqanın yaşayış massivlərindən ərazət ələ almış. Qezzafi tərəfində Allaha isə neft mədənlərində mövqe tutmuşdular. Liman şəhəri Breiqanə keçilməsi Qezzafi qarşıxan qüvvələrinin iqtisadi cəhətdən güclənməsinə yardım edə bilər. Yəməndə prezident Əli Abdullah Salehin istifa tələbi ilə nümayişlər ara vermir. Şahidlərin dediyinə görə, dünən Taiz şəhərində 17 nəfərin ölümü ilə nəticələnmiş qarşıdurmadan sonra bu gün də Mürqpahta gəlmiş təhlükəsizlik qüvvələri hökumətə qarşı olan etnasçılara atəş açıblar. Bu gün eləcədə Paytaxtsana və Qırmızı dəniz sahilindəki Hudayri şəhərində təhlükəsizlik qüvvələri ilə etadçılar arasında toquşma olub. Bazarətəsi Hudayda şəhərində təhlükəsizlik qüvvələri prezident sarayına üstə nümayişlər açışaraq 6 nəfəri öldürmüşlər. Fil dişi sahilinin ordu rəhbəri, hazırki prezident Laurent Gbagbo Abidjandakı evində yerləşən bunkerə sığındıqdan sonra atəşə gəsib Beynəlxalq səviyyədə tanınmış prezident Alassane Ouattara Sadiqovlar, cənab Baqbonun son bir neçə isnarjah hücum etdikdən sonra general Filip Manku bu gün atəşə çağıryıb. Cənab Baqbonu hakimiyyətdən dəvirmək üçün beynəlxalq ictimai tərəfindən legitim prezident kimi tanınmış Cərav Ouattaranın qüvvələri 6 gün əvvəl şəhərə daxil olandan bu günədək Abicanda ağır döyüşlər davam edir. Cənab Bagbonoğlu bağçısı ötən həftə Cənubi Afrika səfərinin evinə sığındıqdan sonra bazar günü yenidən öz postuna qayıdıb. Əfqanistanda Amerikalı paspor tərəfindən Quran yandırılmasına etirazlar 5-ci günə daxil olub. Yüzlərlə adam Kabil universitetində Amerikaya ölüm şohlağı nümayiş etdirərək Quran yandırılmış pastorun məhkəmə edilməsini tələb ediblər. İqtisad polisinin nümayişi seyredir. İtaz Müaşdəri martın 20-də Floida ştatında yerləşən kiçik fundamentalist kilisənin rəhbərinin quran yandavasına qayıdaqlar. Avropadan və Abuşdan gəlmiş ravillər 2-ci dünya müharibəsi zamanı nasistlərlə müttəfiq olan Rumuniyalı çıxının öldürdüyü yəhudilər üçün dəfn mərasimi keçiriblər. Mərasim dünən Rumuniyanın şimal-şərqindəki yas şəhərində keçilib. Ölənlərin qalıqları noyabrda bir məşəd aşkar edilmişdi tapıntı 1945-ci ildə hadisəni görmüş şahid ifadələrinə əsaslanır. Qalıqlarda neçə insan cəsədinin əksolunduğu aydın deyil. Təxminlərə görə rəqəm 40 ilə 100 arasındadır. 1941-ci ildə təşkil edilən paqromlarda 15 min yəhudi qətli yetirilib. Günün xəbərləri bu qədər qeyd edək ki, bu günlərdə Amerikanın səsinin veb saytında bloglar bölməsi fəaliyyətə başlayıb siz Azərbaycan diasporu və Vaşinqtonda cəryyan edən siyasi debatlara həsr olunmuş blogları 3w.amerikaninsesi.org-də izləyə bilərsiniz. Vaşinqtondan Amerikanın səsinin televiziyə studiyasından mən Əskər Məhsümovu sizlə xudahafizəyirəm. Sağ olun.